Salam değerli izleyiciler, aziz kanalımızın abunəçiləri, növbəti super təmirli bir mənzildə sizin qarşınızdayıq. Yeni Yasamalda 77 nömrəli marşrutun son dayanacağında 9 mərtəbəli binanın 2-ci mərtəbəsindəyik. Burada sizə qanuni 3 otaqlı, tam təmirli və təmirdən sonra yaşanmamış bir mənzili təqdim edəcək. Yeni tikili, Navasurepa tipli bir mənzildir, təmir olunub. Təmir zamanı kifayət qədər keyfiyyətli materiallardan istifadə olunmuşdur. Qanuni 3 otaqdır. PDLK deyil, burada bizim qanuni mətbəximiz, sanitar qovşaqlarımız, qonaq otağımız və iki yataq otağımız yerləşməkdir. Giriş, dəhliz, koridor, sanitar qovşaqlarımız granit mərmərdən və istifoldan ibarətdir. Müasir zövqə uyğun, dizayna uyğun şəkildə təmir olmuşdur. İlk öncə sizə mənzilin qonaq otağını təqdim edək, əziz izləyicilərimiz. Birə bir geniş qonaq otağımız var. Qanuni 3 otaqdır. Ümumi sahəsi 90 kvadratdır. Kupçada biraz az yazılı, çünki köhnə 9 mərtəbələrin çıxarışında bütün 3 otaqların kvadratı eynidir. Qonaq otağımızdan eyvanımıza çıxışımız var. Gördüyümüz kimi geniş həyəti var. Düz yol qırağı binadır. Yaxınlığında məktəb, bağça və yaşayış obyektləri də fəaliyyət göstərməkdədir. Döşəmə laminatdan ibarətdir. Qonaq otağımız bu şəkildədir. Burada giriş qapımız yerləşir. Giriş qapının mənzilə bu şəkildə daxil olur və girişdə sağda qardrob mebel yığmaq üçün ayrılmış yer var. Elektrik, santexnik xətləri hamısı tamamilə yenilənmişdir. Telefon xətti, internet xətti tam hazır şəkildədir. Burada mənzilin kiçik yataq otağı yerləşir. Birə bir yataq otağımız var. 9 mərtəbəli köhnə binanın 2-ci mərtəbəsindədir. Gün düşən, yel çəkər sifazlı bir mənzildir. Burada isə mənzilimizin böyük yataq otağı, valideyn yataq otağı yerləşir. Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi Əsəd Əhmədov küçəsində 77 nömrəli marşrutun son dayanacağı və 211 nömrəli marşrut xəttinin üzərində sanitar qovşağımız yerləşir. Burada mənzilin tualeti yerləşməkdədir. Gördüyümüz kimi tam təmir olunub, hazır şəkildədir və aksesuarlar da yerləşdirilmişdir. Burada isə mənzilin hamamı yerləşir. Və mənzilin burada isə geniş, işıqlı bir mətbəxi yerləşməkdədir. Mətbəx mebelimizdə gördüyümüz kimi yerləşdirilib, qaz peçimiz var, aspiratorumuz yerləşdirilib. Belə bir gözəl mətbəx mebelimiz var ki, quraşdırılıb, heç istifadə olunmayıb. Burada eyvan olub, eyvan mənzilə qatılmışdır və bir eyvana da çıxış bu istiqamətdədir. Yalüz pərdə ilə düzəlmişdir. Gördüyümüz kimi binamıza istilistim həm mərkəzidir, həm də kombidir. Yəni, hər ikisindən də istifadə etmək mümkündür. Bu, mərkəzi stres sisteminin xəttidir, gördüyümüz kimi. Və burada əlavə olaraq kombi qurulub. İstifol xəttlərimiz kollektor sistemi ilə təhsis olunmuşdur. Bütün otaqlarımızda bataryalar yenidən yerləşdirilmişdir. Burada isə mənzilimizin gözəl, səliqəli, təmiz eyvanı yerləşir. Həyətimizdə belə bir həyətimiz var. Avtomobil saxlamaq üçün uyğundur. 77 nömrəli marşrut burada dayanır. Mənzil haqqında ümumi məlumatı qeyd edim sizə izləyicilərimiz. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsində 77 nömrəli marşrutun son dayanacağı Əsəd Əhmədov küçəsində 9 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Qanuni 3 otaq tam təmirli və təmirdən sonra yaşayış olmamışdır. Mənzilimizin qiymət aşağıda əlavə məlumat bölməsində qeyd olunacaq. Sənədlər qaydasındadır. Qaz su işıq təminatı var binada. Daha dolğun və ətraflı məlumat üçün qeyd olmuş əlaqə nömrəsi ilə əlaqə saxlayıb məlumat əldə edə bilərsiniz. Buyurun, sağ olun, növbəti çəkilişdə görüşünüzdək.